Xalq yaradıcılığının ən dəyərli incilərindən biri də toxuculuq sənətidir. Əl əməyi göz nuru ilə ərsəyə gələn bir-birindən gözəl sənət nümunələri ilə bugünkü müsahibim bizi tanış edəcək. İlhamə Əmrah, yaxınları ona toxucu İlhamə deyir. Ən çox da balacaların sevimlisidir İlhamə. Axı onlar üçün bir-birinə maraqlı, rəngli kuklalar toxuyur. Deyir ki, tətbiqi sənətin bu növü çox incəlik tələb edir. Eyni zamanda da xeyli vaxt. Toxuculuğun müxtəlif sahələri var, demək olar çox sahə. Bir istiqamət üzərə getsək, tamam fərqli işlər alınır. 20 ilə yaxındır ki, məşğulam, nənəmlə öyrənmişəm, nənəm özü toxucu olub. İlhamə xanım gəlincikləri pambıq materialdan və əlvan rəngli iplərdən istifadə edərək toxuyur. Buna görə də onları asanlıqla yumaq olur. Oyuncaqların rəngində dəyişməsin deyə, çünki yuyula da bilər. Belə. Bir də polyester saplardan, bəli, yumşaq tipli saplar ki var, onlardan istifadə edirəm. Lap möcüzəli nağıl aləmini xatırladır. Alisa möcüzələr diyarında olduğu kimi, bir-birindən fərqli, rəngarəng və sanki insanla danışırlarmış kimi sıralanmış kuklalar. Oyuncaq dünyasının sehirli aləmi. Belə toxunma kuklalar uşaqların sağlamlığı üçün çox xeyirli hesab olunur. Gördüyünüz bu oyuncağın ərsəyə gəlməsinə 5 gün vaxt sərf olunub, oyuncağın materialı isə pambıqdır. Toxucu oyuncaqların formasını hazırlayır. Onun əl işləri arasında milli gəlinciklər və müxtəlif aksesuarlar üstünlüyü təşkil edir. Daha çox çalışıram müasir tərzdə, amma çalışıram ki, keçmişdəki o texnikanı da unutmayım. Çünki onlar da vacibdir. Hər sintez edirəm demək olar. Hər o dövrünə bu dövrün sintezini edirəm ki, çalışıram bu yenilik yaransın. Sənətkar hazırladığı oyuncaqları sərgilərə də çıxarır. Deyir ki, toxuma məmulatlarına maraq hər zaman var. Bu isə həm də qədim sənətin yaşanmasına və gələcək nəsillərə ötürülməsinə həvəs yaradır. Fəridə Hüseynli, Ramil Qoca, Günel Habil qızı, Mədəniyyət Xəbərləri.